Talibanın Əfqanistanda hakimiyyət elan etməsindən bir il ötür. Ötən il bu günlərdə dünyanı narahat edən Əfqanistanın talihi necə olacaq sualı hələ də aktual olaraq qalır. Ölkədə gündən günə artan iqtisadi böhran, pozulan insan hüquqları, təhsilə qoyulan məhdudiyyətlər narahat olmağa əsas verir. Bəs bir il ərzində Əfqanistanda nələr dəyişib, Əfqanları nələr gözləyir? Sujeti izləyək. Bugün Əfqanistanda Taliban hakimiyyətinin bir ili tamam olur. Bu müddət ərzində heç bir dövlət Talibanın müvəqqəti hükumətini tanımayıb. Kabildəki səfirliklərini bağlayaraq Əfqanistanı tərk ediblər. Demək olar ki, bütün hökumətlər, xüsusən də qərb ölkələri Taliban idarəçiliyini rəsmən tanımaq və ya yaxşı münasibətləri inkişaf etdirmək üçün şərtlər irəli sürüblər. Talibana qarşı sanksiyalar tətbiq olunub. Bütün bunların fonunda ölkənin aktivlərinin dondurulması Əfqanistanda kəskin iqtisadi tənəzzülə səbəb oldu. Baş verən hadisələrdən ən çox təsirlənən isə sadə xalq olub. Bir tərəfdən iqtisadi vəziyyət ağırdır, bir tərəfdən də təhlükəsizlik məsələsi gündən günə pisləşir. Əvvəllər şahid olduğumuz partlayışların intihar hadisələrinin sayı artıb, maaşlarımız azalıb, məcbur qalıb ev əşyalarımızı satmalı oluruq. Gördüyümüz kimi bu vəziyyət davam edir. Biz Əfqanistan İslam Əmirliyinin idarəçiliyinin bir ilini keçirdik. Onun yaxşı və çatışmazlıqlarını yaşadıq. 20 il bundan əvvəl uşağım yaşındaydım və sonra yeni idarə quruldu. Pis təcrübələrdən dərs almayan, fədakarlıq etməyən ölkəmizin idarəçiliyi, eləcə də region ölkələrinin siyasəti mövcud iqtisadiyyatımızı məhv etdi. Ümid edirəm ki, Taliban administrasiyası dünya ilə qarşılıqlı əlaqədə olmaqla ölkənin maraqlarını qoruyacaq. Ölkəni böhran və ümidsizliyə sürükləyən digər bir mövzu isə qadınlara bir sıra məhdudiyyətlərin gətirilməsi oldu. Rejim qadınların təhsil və işləmək hüquqlarına hörmətlə yanaşacağına dair vədlər versə də buna əməl olunmadı. Talibanlı qızlara yalnız 6-cı sinifə qədər təhsil almağa icazə verildi. Qadınların əksəriyyətinin dövlət idarələrində işləməsi qadağan edildi. Talibandan əvvəl qadınlar oxumaq və işləmək azadlığından istifadə edirdilər. Lakin Talibanın geri qayıtması ilə qadınlar təhsil hüquqlarını belə itirdilər. Keçmişdə də Əfqan qadınlara qarşı məhdudiyyətlər və zorakılıq var idi. Lakin qadınlar ümid edirdilər. Çünki məktəbləri var idi. Onlar öz bilikləri ilə vətənə xidmət edə bilərdilər. Amma indi yeganə ümidlərini də itiriblər. Dünya ölkələrinin və beynəlxalq təşkilatların Taliban hakimiyyətinin qarşısına qoyduğu ən önəmli şərtlərdən biri də ölkədə qadınların təhsil hüququnun və insani haqların bərpa olunmasıdır. Elə politoloqlar da vəziyyətdən çıxış yolunu Əfqanistan hakimiyyətinin BMT-nin tələblərinə cavab verməsində görürlər. Talibanın hakimiyyətə gəlməsinin həm yaxşı tərəfləri, həm də çatışmazlıqları var. Taliban korrupsioner deyil, amma o hələ BMT-nin tələblərinə cavab verməyib. Talibanın xarici siyasət təşəbbüsləri effektivdir. Lakin onlar Doha razılaşmasını və Birləşmiş Millətlər Təşkilatının qoyduğu şərtləri hələ də yerinə yetirməyiblər. Bu şərtlərdən ən mühümü qızların təhsil almasına şərait yaradılmasıdır. Əgər Taliban yönetimi uluslararası hukuk və insan haqları kuralları başta olmak üzere kadın ve kız çocuklarının eğitimden ve çalışma hayatından uzaklaştırılmaması gibi normları hayata geçirirse kısa zamanda kendisini toparlayacak altyapı ve yeraltı ve yerüstü kaynakları olduğu hatırda tutulmalıdır. Dolayısıyla yeraltı kaynakları bakımından, doğa bakımından zengin yataklara sahip olan Afganistan, eğer uluslararası hukuka uygun bir yönetim sergileyip ortaya bunu koyarsa, kısa zamanda başta ekonomi olmak üzere iç dinamikleriyle beraber uluslararası saygın bir ülke konumuna gelebilecek imkan ve kabiliyete sahiptir. Ancak burada iş Taliban yönetimine düşmektedir. Taliban yönetimi uluslararası normlara uygun bir yönetimi ortaya koyar ve bunu fiilen uygulamaya geçirirse elbette ki uluslararası kamuoyu Taliban yönetiminde tanıyacaktır.
Əfqanistanın təxminən 42 milyona yaxın əhalisi var. Onların yarısından çoxu qida çatışmazlığından əziyyət çəkir. Ekstremal iqtisadi vəziyyətlə mübarizə aparan əfqanlar qızlar üçün erkən nigahlar və uşaq əməyi kimi alternativlərə müraciət ediblər. BMT-nin yeni hesabatları göstərir ki, bütün yardım infuziyası ölkədə aclıq çəkənlərin sayının daha da artmasının qarşısını alır. Amma davam edən quraqlıq və BMT-nin yardımı üçün maliyyə çatışmazlığı böhranı artıracaq.